Qalvanik elementlə işləyərkən onun potensialını və oksidləşmə reduksiya reaksiyasının sərbəst enerjisini bilmək önəmlidir. Elementin potensialını sərbəst enerji ilə əlaqələndirən bərabərliyə nəzər yetirək. Delta G sərbəst enerji dəyişməsini ifadə edir. Spontan reaksiya üçün bu kəmiyyətin qiymətinin mənfi olduğunu artıq bilirik. Gəlin burada qeyd edək. Qalvanik elementdə gedən spontan oksidləşmə reduksiya reaksiyası üçün delta G mənfi olur. Videonun sonunda delta G-nin qiymətini hesablayacağıq. Y isə elementin potensialı və gərginliyin göstəricisidir. Onu ölçmək olduqca asandır. Voltmetrin yardımı ilə ölçürük. Bu elementin potensialı 1,10 volta bərabərdir. Dediyimiz kimi, qalvanik elementin gərginliyini tapmaq elə də çətin deyil. Növbəti olaraq, N hərfi ilə reaksiyada köçürülən elektronların mol sayını göstərdik. Nümunədəki oksidləşmə reduksiya reaksiyasında 2 mol elektron köçürülüb. Son olaraq, F Faraday sabitini ifadə edir. Faraday sabiti 1 mol elektronla daşınan yükün miqdarının ifadəsidir. Bu kəmiyyəti hesablamaq mümkündür. İndi onun qiymətini tapaq. 1 elektron 1,6 vurulsun 10^-19 klon yükə malikdir. Klon yükün vahididir. Bunları yazaq. Hər elektron 1,6. Daha doğrusu, 1,602 vurulsun 10^-19 klon yük daşıyır. 1 elektronun yükünü yazdıq. 1 mol elektronu daşıdığı yükü bilmək üçün isə bu miqdarı Avogadro ədədinə vurmaq lazımdır. Avogadro ədədi bildiyimiz kimi 6,22 vurulsun 10^23-ə bərabərdir. Bu ədəd 1 moldakı elektronların sayını göstərir. Bu iki ədədi bir-birinə vursaq, 1 mol elektronu daşıdığı yükü taparıq. Kalkulator vasitəsilə Faraday sabitini hesablayaq. 1,1602 vurulsun 10^-19 vur Avogadro ədədi. Yəni 6,22 vurulsun 10^23. Cavabı 96,472 tapdıq. Vahidi isə klon böl mol olacaq. Hesablamanı daha dəqiq aparsaq, cavab 96,485 klon böl mol alınır. Kitablarda bu ədədi müxtəlif hesablamalar zamanı istifadə olunduğunu görəcəksiniz. Çox vaxt yuvarlaqlaşdırıb 96,5 klon böl mol kimi yazırlar. Qarşınıza çıxan məsələləri həll etmək üçün bu rəqəm kifayət qədər yaxşıdır. Bərabərlikdəki bütün dəyişənləri izah etdik. Haqqında danışdığımız elementin potensialının 1,10 volt olduğunu qeyd etdik. Bu əslində onun standart potensialıdır. Element normal şəraitdə olarkən gərginliyinin qiyməti belədir. Bütün bərk maddələr saf halda normal şəraitdə götürülür. Nümunədə də sink və mis metalının bərk, yəni saf hal haqda danışırıq. Məhlulların konsentrasiyası 1 mol yardır. 1 mol konsentrasiyada sink sulfat bizə məhlulda 1 mol sink 2 müsbət ionu, 1 mol mis sulfatı isə 1 mol mis 2 müsbət ionu verir. Temperaturu 25 dərəcə Selsi kimi nəzərdə tuturuq. Bu şəraitdə voltmetrlə ölçsək, gərginliyimiz bu qədər olacaq. Əslində, bərabərliyi az əvvəl danışdığımız üzrə bir qədər dəyişmək olar. Y-nin yerinə Y0 yazaq. Y0 standart element potensialdır. Bu o deməkdir ki, bütün dəyişənlər normal şəraitdəki qiymətinə uyğundur. Onda bu da delta G0 olub, sərbəst enerjinin standart dəyişməsini ifadə edəcək. Davam edib delta G0-ı tapaq. Əvvəldən bilirik ki, spontan reaksiya olduğundan mənfi cavab əldə edəcəyik. Bütün dəyişənlərin qiymətini yerinə yazaq. Bunun üçün biraz yer ayıraq və rəqəmləri yerinə yazaq. Qeyd etdiyimiz kimi, ilk əvvəl mənfi işarəni yazaq. N-in qiymətini yerinə qoymalıyıq. Onun nəyi bildirdiyini xatırlayın. Oksidləşmə reduksiya reaksiyasında köçürülən elektronların mol sayını ifadə edir və 2-yə bərabərdir. Mötərizə içində yazırıq. Daha sonra F Faraday sabitinə baxırıq. Bir qədər əvvəl hesablayıb 96,5 klon bölmə olduğunu tapdıq. Öz yerinə yazırıq. Növbədə standart element potensialı var. Bu qalvanik element üçün Y0 1,10 volta bərabərdir. Vahidlər haqqında düşünək. Y0-ı yazarkən ixtisar etmək asanlaşsın deyə volt yerinə joule böl klon qeyd edəcəyik. Müsbət 1,10 joule böl klon. Riyazi hesablamanı aparaq. İlk əvvəl vahidləri ixtisar edirik. Mollar və klonlar ixtisar olunur. Yalnız joule qalır. İndi rəqəmlər üzərində işləyək. 2 vurulsun 96,5, vurulsun 1,10 bizə 212,300 joule verir. Joule olduğunu unutmayaq.
kilojolla ifadə etsək daha yaxşı olardı. 212 kilojol. Əvvəldə mənfi işarə var idi. Onu da unutmamalıyıq. Deməli, delta G0-ın qiymətinin mənfi 212 kilojol olduğunu tapdıq. Nümunədəki qalvanik elementin sərbəst enerjisinin standart dəyişməsi mənfi 212 kilojoldur. Əvvəlcədən bildiyimiz kimi, delta G mənfidirsə, reaksiya öz-özünə gedir. Buradakı spontan oksidləşmə reduksiya reaksiyasıdır. Diqqət edin, delta G0 və Y0-ın işarəsi bir-birinin əksidir. Gərginliyimiz müsbət idi. Delta G üçün isə işarəni mənfi olaraq yazdıq. Bərabərlikdə mənfi yazmamızın səbəbi də elə budur. Spontan reaksiyada qalvanik elementin potensialı müsbət, sərbəst enerji dəyişməsi isə mənfi olmalıdır.